Donetsk, Lugansk, şərqə yönələcək və qərbdən gələn hər gün daha bu dəstək, hərbi dəstək, müəyyən hərbi texnikaların verilməsi daha da sürətlənəcək. Ukraynada müharibənin dayanmasından söhbət gedə bilməz. Bu sözləri Kanal 13-ün efirində yayınlanan Rüfət Muradlı ilə açıq söz verilişində Kiyevdən canlı bağlantı vasitəsilə qonaq olan 1992-1993-cü illərdə Nəsimi rayonu icra başçısı olmuş soydaşımız Əli Quliyev deyib. O həmçinin əlavə edib ki, döyüşlərin əsas mərkəzi Donetsk və Luganska yönələcək, qərbdən gələn hərbi dəstək və hərbi texnikaların verilməsi daha da sürətlənəcək. Soydaşımız hesab edir ki, bir neçə aydan sonra Rusiyada ərzaq və maliyyə səbəbiylə ciddi sıxıntılar yaşanmasına görə üsyanlar baş qaldıracaq. Qaldı Ukraynada, Rüfət bəy, mən bir də ona gəlirəm ki, müharibə dayanmağından söhbət gedə bilməyəcək. Artıq döyüşlərin əsas mərkəzi Donetsk, Lugansk, şərqə yönələcək və qərbdən gələn hər gün daha bu dəstək, hərbi dəstək, müəyyən hərbi texnikaların verilməsi daha da sürətlənəcək və hesab edirəm ki, yəqin ki, çox yaxınlarda Rusiya artıq ciddi itkiləri görür. Oradakı iqtisadi çöküş səbəbindən gec-tez Ukrayna ilə danışıqlar masası arxasına oturacaq. Bu da yalnız qərbin ciddi təzyiqi ilə olacaq. Yəni artıq yeni İqtisadi sanksiyalar, yeni İngiltərədən, Amerikadan bura hərbi sursatların daxil olması Ukraynanın mövqeyini ciddi möhkəmləndirəcək. Və mənim düşüncəmə görə yəqin ki, çox yaxında bir neçə aydan sonra artıq Rusiyanın özündə də ciddi bu ərzaqla bağlı, ciddi maliyyə sıxıntısı ilə bağlı orada üsyanlar olacaq. Və uzun müddət davam eləyə bilməz Putin rejimi. Yalnız müharibə onda sonlana bilər.